Azərbaycan məmurları elə düşünürlər ki, onların işi kabinetdə oturmaqdır. Parlament məhz görünməyən işlərdən danışmaq üçündür. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı yazışı publisist Aysel Əlizadə deyib. Yazışı bildirib ki, parlament onları seçən adamların marağından çıxış etməlidir. Sahibə Qafarova kimi onu təyin edənlərin marağından yox. Dövlətin əsas qolu parlament təyinatdan asılıdırsa, demək dövlət bünövrəsi təhlükədədir deyə Aysel Əlizadə əlavə edib. Yox, çıxın o kabinetlərdən. Çıxın kabinetlərdən, o dörd divar arasından çıxın, gedin insanların arasına, gedin insanların ayağına, evlərinə gedin, baxın necə yaşayır sizin xalqınız, necə yaşayır bu cəmiyyət, gözlərinizlə görün. Gəlin, gəlin bizim yanımıza, gəlin çiyin-çiyinə diyanın bizlə, baxın biz necə yaşayırıq. Ondan sonra gedin, düşünün, görün o pensiyaları, o yardımları kəsmək mi lazımdır, artırmaq mı lazımdır? Qərar verin. Parlamentin seçkili və ədalətlidirsə, insanlar seçiblərsə o parlamenti, o mütləq həmin o, onu seçən insanların marağından çıxış edəcək. Sahibə xanım kimi onu ora təyin edən adamların marağından danışmayacaq. Sahibə xanım kimi deməyəcək ki, bu boyda işlər görülür. Demək olar mı ki, ortada heç nə yoxdur. Əlbəttə demək olar, parlament məhz görülməyən işlərdən danışmaq üçündür. Parlamentdə təmsil olunan deputatlar ölkədə mövcud olan xalqın ayrı-ayrı qruplarının maraqlarını təmsil edən adamlardır. Yəni, seçkili olanda, həqiqi seçkilər keçiriləndə, ayrı-ayrı qrupların, ayrı-ayrı kateqoriya insanların seçdiyi bir nəfər vəkilliyi nə edir onun? Milli Məclisdə onun vəkilliyini, təmsilçiliyini elir və onu həmin adamlar seçib deyə o məhz onların marağından çıxış edir. Çünki seçməyə bilərlər gələn seçkidə. Onların seçimindən, onların idamından asılı vəziyyətə düşür deputat. Yox, əgər onu təyin ediblərsə, əlbəttə o, heç bir qrupun, heç bir insan kateqoriyasının marağına yox, onu təyin edərlərin marağına xidmət edib. Və dövlətin əsas və ilkin qolu parlamentdir deyə, parlament o vəziyyətdə olanda, təyinatdan asılı vəziyyətə olanda, dövlətin bünövrəsi artıq təhlükədədir. Çünki həll edici məqamları olur, biz savaşda bunu gördük. Biz parlamentimizə həmin o həll edici məqamda güvənə bilmirdik. Dövlət özü güvənə bilmirdik. Çünki dövlətin marağını, xalqın marağını təmsil edən adamlar olmalıdır orada. Ki onları güvənəsən, onların ağlına güvənəsən, onların qərarına güvənəsən. Parlament dövlət deməkdir. Dövləti idarə edən, ona görə deyə bilirəm, O ki qaldı prezident aparatına, o da bir ayrı idarəçilikdir. Amma bunlar bir-birinə bağlı deyirlər. Məhkəməyə gəldikdə, ümumiyyətlə, son instansiyadır. Kimdən şikayətin varsa, vətəndaş olaraq, sən ölkəndəki ədalət mühakiməsinə üst tutursan, inamla ki, o mənim hüququmu bərpa edəcək, ədaləti bərpa edəcək. Əgər bu yoxdursa, hansı güvəndən, hansı dövlət inamından biz danışa bilərik? Azərbaycan məhkəməsi asılı vəziyyətdədirsə, əgər orada hakimlər öz başına qərar verə bilmirlərsə, onlara diktə olunursa həmin qərarlar, əgər ölkə insanı o məhkəməyə güvənmirsə, məhkəməyə güvən o deməkdir ki, mən vətəndaş olaraq harada ədalətsizlik gördümsə, harada hüququm pozuldusa, mən birbaşa dövlətimin məhkəməsinə gedib, orada bəraət alacam, orada dəstək alacam və həmin qərarla gedib öz problemimi həll edəcəm. Hansı məmur mənim haqqımı pozsa, hansı dövlət orqanı, hansı insan fərq etməz. Amma bu yoxdursa, bu ədaləti kim yoluna qoyacaq, kim bərqərar edəcək? Ona görə bu situasiyada hansısa bu boyda işlər görülməsindən danışmaq olmur. Bu yaxşı görünmür. Parlament ümumiyyətlə
yaxşı işləri öymək üçün yer deyil. Yaxşı işlərin öyləməsi üçün bir məkan deyil. Tost məkanı deyil. Sağlıq məkanı deyil. Məclis deyil, toy məclisi deyil ki, orada kiminsə şərəfinə sağlıq deyəsən. Parlament ölkə insanlarının maraqlarını müdafiə edir. Qərarlar onların xeyrinə, dövlətin xalqın xeyrinə qərarlar qəbul edən yerdir. Qanunverici orqandır. Qanunlar qəbul edir bizim maraqlarımıza. Orada sən tərif üçün getmirsən oraya.